Hörmətli tamaşaçılar, Ruhlar şəhərinin ruhu Ağdamın Qarağacı qəbristanlığından söz açırıq. Buranın hazırki vəziyyəti ilə bağlı alternativ hesabat hazırlanacaq. Bu məqsədlə ekspert qismində ərazini yaxşı tanıyan, Qarağacı qəbristanlığına bələd olan bir qrup insan Ağdam Şuşa yolunun üzərində olan Qarağacı qəbristanlığına baxış keçirib. Ağdamın Qarağacı qəbristanlığındayıq. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəklədiyi Ruhlar Şəhərinin Ruhu layihəsi çərçivəsində Qarağacı qəbristanlığına baxış keçiririk. Mənzərə dəhşətlidir. Müstəqil jurnalistlərin texniki və hüquqi yardım ictimai birliyi Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin dəstəklədiyi Ruhlar Şəhərinin Ruhu layihəsi çərçivəsində Ağdamın Qarağacı qəbirsanlığına 6 saat davam edən baxış zamanı mövcud durumu əks etdirəcək video və foto çəkilişlər aparıblar. İlk dəfə Qarağacı qəbirsanlığının xəsarını çəkən Mamed Əliyev, Ağdamın Xıdırlı kəndinin Ağdamın katibi və Qamxoz deyilən Kommunal Təsərrüfat İdarəsinin müdiri Muxtar Əliyev. Muxtar Əliyevin qəbri buradaydı. Gərvənd Xosrovun qəbri buradaydı. Bütün bura qəbirsanlığımızın girəcəyidir. Bütün tanınmış Rafiq həkimin, Rafail həkimin qəbirləri hamısı buradaydı. Allah hamısına qəni-qəni rəhmət eləsin. İndi dağılmış da olsa, qəbirlər uçmuş da olsa, bizim tarixi məkanımızdır. Xatırladaq ki, bugünə qədər qədim tarixi məkan olmasına baxmayaraq, Qarağacı qəbirsanlığından bağlı əsaslı araşdırma aparılmayıb. Bu məkana yeganə elmi ekspedisiya 1927-ci ildə Profesor İvan Vasilyeviç Meşaninov tərəfindən həyata keçirilib. Meşaninov burada orta əsrlər Albaniyası dövründən qəbirsanlıq olduğunu sübut edən dəlillər təldə edir. Hazırda bu məkanın tarixindən bağlı araşdırma təşəbbüsündən çıxış edən alimlər var. Müstəqil jurnalistlərə texniki və hüquqi yardım ictimai birliyi gələcəkdə də bu yöndə işlərin davam etdirilməsi üçün digər addımların da atılmasını planlaşdırır. Qarağacı qəbirsanlığında 4 dənə kümbəz olub, onun 3 dənəsi o təzə köhnə qəbirsanlığımız dediyimiz yerdə, bir də sol tərəfdəki əski, ən köhnə qəbirsanlıq Qarqar vadisi, düz Qarqar çayının sahilinə doğru. Bax, bu da köhnə qəbirsanlığımızda, ən qədim qəbirsanlığımızda qalan kümbəzin qalıqlarıdır. Kədərlənirəm ona görə ki, Ağdamın tarixin xainlər yaddan çıxartmaq istəyirlər. Amma yenə də inşallah dövlətimizin əli ilə, yaxşı qardaşlarımızın əli ilə Qarağacı qəbirsanlığı yenə də bərpa olacaq. Qeyd edək ki, bu çəkilişlər və müxtəlif mənbələrdə aparılan araşdırmalardan sonra hesabat hazırlanacaq. Layihə çərçivəsində hazırlanacaq hesabatda həm bu məkanın tarixi, həm işğala qədər olan durumu, həm də işğaldan sonra törədilən erməni vandalizmi öz əksini tapacaq. Bu hesabat müxtəlif kanallarla beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılacaq. Eyni zamanda Azərbaycandakı xarici ölkə səfirliklərinə və beynəlxalq təşkilatların Bakı nümayəndəliklərinə təqdim olunacaq. Thank you.